Aziz dostlar, 4 yıl bundan evvel bu stadyonda bazıları Qarabağ Ermənistandı və nöqtə demişdilər. Biz onlara sübut etdik ki, Qarabağ Azərbaycandır. 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsi nəticəsində işğal edilmiş torpaqların böyük hissəsi işğalçılardan azad edildi. Qarabağın tacı olan Şuşa şəhərində Azərbaycan bayrağı qaldırıldı. 3 ay bundan əvvəl sentyabrın 19-u 20-sində Xankəndi, Xocalı, Əsgəran, Xocavənd, Ağdərə rayonları da işğalçılardan azad edildi. Oktyabr 15-də bütün bu şəhərlərdə mən Azərbaycan bayrağını ucaltdım. Noyabrın 8-də Xankəndinin mərkəzi meydanında zəfər paradı keçirildi. Bugün isə bu gözəl idman bayramını biz birlikdə qeyd edirik. Bundan sonra bu torpaqlarda Azərbaycan bayrağı əbədi dalğalanacaq. Biz Azərbaycanlılar burada əbədi yaşayacağıq. Yaşasın Qarabağ! Yaşasın şanlı ordumuz! Qarabağ Azərbaycandır!